Xanımlar və bəylər, günümüz uğurlu keçsin inşallah. Xırdalanın tam mərkəzində, bax bazarın qarşısı, Köhnə bazarın 29 nömrəli məktəbə piyada bir məsafə, əsas yol Heydər Əliyev prospekti, bir dənə gözəl mənzilimiz çıxıb satışa, gedək mənzillə tanış olaq ətraflı. Vaxtınız xeyirli olsun xanımlar və bəylər. Bu mənzilimiz təcili satılmalıdır dəyərli izləyicilərimiz. Xırdalanda tam mərkəzdə yerləşir. Evdə 4 gündür yığış ellər. Ev yiyəsi rayona gedir. Təcili olaraq bu mənzilimiz satılır. Xırdalanda tam mərkəzdə videoda gördüyünüz kimi. Bir də evin giriş hissəsinə bax, belə dəhliz hissəsi, geniş dəhliz hissəsi var. Evin giriş hissəsi burada yerləşir dəyərli izləyicilərimiz. 3 otağa düzəlmədir. Burada bir dənə qonaq otağımız. 3 otağa düzəlmədir. Bunlar hamısı yer yığış olunub, yəni götürəcək ev yiyəsi. Burada yerləşir mətbəx, bir dənə mətbəxini göstər. 3 otağa düzəlmədir. Kvadrat bilirsiniz neçədir? 95 kvadratdır dəyərli izləyicilərimiz. Allah hər kəsə belə gözəl ev qismət eləsin. Həqiqətən də gözəl evdir, səliqəli evdir. Yerlər isti döşəmədir. Burada yerləşir hamam və sanuzel, bütün aksesuarlar quraşdırılıb tam qaydasındadır. Zövqlə təmin olunub mənzilimiz. 16 mərtəbəli binanın yerləşir 11-ci mərtəbəsində. Burada yerləşir kladovkası, bir dənə geniş, səliqəli yataq otağı. Bu yataq otağından da eyvana çıxışı var, o birisi yataq otağından da eyvana çıxışı var. Həqiqətən də yataq otaqları geniş və səliqəlidir. Keçək digər yataq otağına tanış olaq. Bax, burada da yerləşir bizim digər yataq otağımız. Bu yataq otağından da eyvana çıxış var. Bir dənə zəhmət olmasa panoramasını göstər. Eyvandan istilik sistemi kombidir. Əsas yoldur. Bax, Heydər Əliyev prospekti. Bir dənə yaxınlaşdırır zəhmət olmasa. Heydər Əliyev prospekti tam mərkəzdə. Özünüzə mərkəzdə ev axtarsınızsa, dəyərli izləyicilərimiz, bizim nömrəmiz var səhifədə. Əlaqə saxlaya bilərsiniz. Gəl, dəhliz hissəsindən sonlaşdıraq inşallah. Yerlər bir daha söyləmiş, isti döşəmədir, 95 kvadratlı mənzilimiz təcili olaraq satılmalıdır dəyərli izləyicilərimiz. 142 min manatdır. Real alıcı olsa təbii ki, endirim olunacaqdır. Kupça yoxdur, müqavilədir, şirkətin öz müqaviləsidir. Tam mərkəzdə yerləşir dəyərli izləyicilərimiz. Səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.